Dostlar, hər vaxtınız xeyir. Böyüklər üçün verilişinin xüsusi buraxılışını sizə təqdim edirik və bilirsiniz ki, xüsusi karantin günlərində evdə qal aksiyasına qoşulmuşuq bizdə. Siz də evdə qalırsınızsa, mütləq evdə qalmağınızı sizin üçün faydalı etmək üçün biz sizə müxtəlif kitablar tövsiyə edirik. Siz də o kitabları oxuyursunuz və təbii ki, oxuduğunuz təqdirdə bizə öz fikirlərinizi də bildirə bilərsiniz. Niyə bu fikrə gəldik? Bir daha sizin üçün xatırladım. Bilirsiniz ki, Böyüklər üçün layihəsində biz uşaqları qonaq edirdik, amma heç bir balaca dostumuzu studiyaya karantin günlərində dəvət eləyə bilmərik təbii ki, çünki bizim vicdanımız onlara yol verməz. Həm də ki, bir qayda qanun var ölkədə. Biz mütləq şəkildə o qoyulmuş qayda qanunlara riayət etməliyik və Dalğa TV-nin yaradıcı heyəti ilə fikirləşdik ki, biz sizin üçün faydalı olmaq üçün Xəzər TV-nin kitabxanasında sizə oxuduğumuz, bildiyimiz, bizə tanış olan kitablardan danışaq, sizin də marağınız yaransın və o kitabları tapıb oxuyasınız. Amma əgər kitabları evdə, biz məsləhət gördüyümüz kitabları evdə tapa bilmirsinizsə, o zaman Bakıda fəaliyyət göstərən kitab mağazalarından da onlayn şəkildə kitabları sifariş edə bilərsiniz. Onlayn çatdırılan kitabları da oxuya bilərsiniz. Eyni zamanda internet çıxışınız varsa, e-booklardan da istifadə edə bilərsiniz. Mən bu hissə üçün özüm kitablar seçmişəm və artıq rəfə yığmışam çəkilişdən öncə. Mən kitablar haqqında bir-bir istərdim sizə məlumat verim. İlk kitab Əli və Nino-dur. Qurban Səyidin yazdığı Əli və Nino romanıdır. Əli və Nino romanı çox dillərə tərcümə olunub, onun haqqında çox sözlər deyilib, onun haqqında çoxlu yaxşı fikirlər deyilib. Ümumiyyətlə, Azərbaycan haqqında olan, Azərbaycanın həmin dövrlərdə baş verən proseslərlə zəngin olan bir romandır Əli və Nino romanı. Qurban Səyid tərəfindən yazılıb, amma mən müəllif haqda qısa bir söz demək istəyirəm. Bəzən deyirlər ki, o zaman Bakıdan köçmüş Məhəmməd Əsəd bəy də bunu yazıb, bəzən də iddia edirlər ki, bu Azərbaycanın böyük yazıcısı və böyük ədibi Yusif Vəzir Çəmənzəminlinin qələmindən çıxıb. Hətta Soyuq Busə hekayəsi var Yusif Vəzir Çəmənzəminlinin. Bəzi ədəbiyyat sevərlər və ədəbiyyat tənqidçiləri öz fikirlərində bildirirlər ki, məhz Əli və Nino romanı Soyuq Busə romanı ilə demək olar ki, eyni motivdədir və düşünürlər ki, bunu Yusif Vəzir Çəmənzəminli yazıb. Eyni zamanda Yusif Vəzir Çəmənzəminlinin yazdığına işarə edən digər bir kitabı mən sizə tövsiyə etmək istəyirəm. Müasir Azərbaycan yazıcısı Nəriman Əbdürrəhmanlının Qurban romanını alıb oxuya bilərsiniz. Elə məhz Əli və Nino'nun yazılma prosesləri və həmin dövrlərdə baş verən hadisələr haqqdadır. Əli və Nino haqqda sizə qısa məlumat vermək istəyirəm. Əlixan Şirvanşir, Şirvanşirlər nəslindən olan, Bakıda yaşayan və əslən Bakılı olan Əli ilə Nino Kipiani, əslən Gürcü olan bir qızın məhəbbətindən bəhs eləyir və təbii ki, o məhəbbəti ayırmağa çalışan bir bizim düşmənimiz olan personaj var, bir erməni personaj var, Məlik Naxaranyan və o çalışır ki, Əli və Ninonu ayırsın, hətta Ninonu da sevir, o Ninonu qaçırtmağa çalışır. Əli bu erməninin əlindən Ninonu alır, onlar evlənirlər və sonra, elə məhz kitabda da var, Azərbaycanda Xalq Cumhuriyyəti, Azərbaycan Xalq Cumhuriyyəti qurulur. Əli həmin cumhuriyyətdə 1918-ci il 28 mayda qurulan cumhuriyyətdə vəzifə tutan insanlardan biri olur və təbii ki, romanın sonunda Əli Gəncədə, hətta Gəncədə Əlinin öldüyü körpü deyilən bir körpü var. Sovet ordusu ilə döyüş zamanı Əli şəhid olur. Nino isə onların övladları ilə birgə yaşamağa davam eləyir. Keçmək istərdim növbəti kitaba. Ştefan Sveqdən danışmaq istərdim sizə. Ştefan Sveq Viyanada, Avstriyada doğulub, varlı Yahudi ailəsində doğulub, hekayə janrında çox maraqlı əsərləri var. Öz ədəbi fəaliyyətinə Gümüş İsimlər adlı şeirlər toplusu ilə başlasa da, yazıcı ədəbiyyat tarixində bənzərsiz novellalar ustası kimi qalıb. Onun əsərlərinin əsas mövzusu dəmir əsrin sıxışdırdığı nevrozlardan və komplekslərdən əziyyət çəkən insanlara şəfqət motivlərindən ibarətdir. Yazıçının müharibə lehinə yazdığı Amok İstirablı Hisslər adlı novella topluları tarixdə iz qoymuş simaların həyatından bəhs edən hekayələri, Rotterdamlı Erazmın zəfər təntənəsi və faciəsi və s. sevilərək oxunan əsərlərdəndir. Mən istərdim ki, Sveqdən bir qısa abzas parça oxuyum sizin üçün.
Yad Qadının Məktubu belə adlanır novella. Məşhur roman ustası R havasını dəyişmək üçün dağlara 3 günlük səfərindən qayıdanda səhər çağı Viyana vağzalında qəzet aldı. Tarixinə nəzər salar salmaz yadına düşdü ki, bu onun ad günüdür və bugün onun həqiqətən də ad günüdür. O saat xatırladı ki, 41 yaşı tamam olur. Amma bu fikir onu nə sevindirdi, nə də məyus etdi. Tələm-tələsi qəzetin xışıldayan şax səhifələrini çevirdi və maşına oturub mənzilinə yollandı. Xidmətçi ona evdə olmadığı müddətdə iki nəfərin gəldiyini, həm də bir neçə dəfə telefonla zəng vurulduğunu söylədi və məcmiyədə bir qalaq məktub göstərdi. O zərflərin üstünü tənbəl-tənbəl oxudu. Müəllifləri ilə maraqlandığı məktubların bir neçəsini açdı. Tanımadığı xətlə yazılmış və həddən artıq onun uzun görünən bir məktubu kənara atdı. Xidmətçi çay gətirdi. Yazıçı stola söykənərək yerini rahatlatdı. Qəzeti və bir neçə çap olunmuş siyahını yenidən vərəqlədi. Sonra bir siqar alışdırıb, bayaq kənara qoyduğu məktuba əl atdı. Bu tanış olmayan qadın xətti ilə səliqəsiz, əsəbi halda cızmaqara edilmiş təqribən 24 səhifəlik məktub idi. Davamını oxumayacağım, maraqlı qalsın. Bu qadın kim idi bu erin həyatında? Novellanın adı Yad Qadının Məktubudur. Eyni zamanda bir balaca gəncsizsə, dəli dolusuzsa, qanınız qaynayırsa, çox uzun əsərləri oxumağa səbriniz çatmırsa, Sveiqdən qısa hekayələri oxuyub zövq ala bilərsiniz. İsrarla tövsiyə eləyirəm, mütləq oxuyun. Danışdıq, keçək bir balaca bizim balacalar üçün. Rudyard Kipling. Bu ingilis yazıçısı, şairi və novellaçısı Nobel üzrə mükafat almış ilk ingilisdir. O, müşahidə etmək bacarığına, parlaq fantaziyasına, ideya bitkinliyinə və rəvayətçilik istedadına görə Nobel mükafatına layiq görülüb. 1907-ci ildə Kipling həm də Paris, Strasburg, Afina və Toronto universitetlərinin mükafatlarını alıb. Rudyard Kipling bütün ömrü boyu bir çox dövlət təltifatlarından, mükafatlardan, hətta cəngavər tutulundan belə imtina edib. Onun fikrincə istənilən mükafat insanın boynuna nəsə bir yük qoyaraq onun azadlığını, sərbəstliyini əlindən alır. Lakin onun Nobel mükafatına münasibəti tam fərqli idi. Kipling düşünürdü ki, bu mükafat əksinə yazarın azadlığını bir az daha da artırır. Mükafatı alanda Kipling'in 42 yaşı vardı, o indiyə dək bu ali titula layiq görülmüş söz ustalarının ən cavanıdır. Və mən israrla tövsiyə edirəm ki, siz Rudyard Kipling'dən nələrsə oxuyun, amma bu balaca uşaqların da sevimli yazıçısına çevriləcək siz əgər ona tanıtsaz Rudyard Kipling'i. Məsəl üçün, Bala Fil hekayəsi var, ilk dəfə necə yazıldı, ilk məktub necə yazıldı hekayəsi var, nağılları var, nə baş verdi ki, Kitin hulqumu oldu nağılı var. Mən istəyirdim Kipling'dən Bala Fili oxuyum. Balacalarımız üçün, onlara da maraqlı olar. Bala fil. Əzizlərim, qədim zamanlarda filin xortumu yox idi. Onun yalnız qarıya çalan, o yan bu yana yerlənən uzunboğaz çəkmə boyda gombul burnu var idi. Və fil bu burnu ilə yerdən heç nə qaldıra bilmirdi. Günlərin birində dünyaya bir dənə də fil gəldi. Daha doğrusu, gənc fil. Bu fil balası hər şeylə yaman maraqlanır. Elə hey cürbəcür suallar yağdırırdı. O, Afrikada yaşadığından sualları ilə bütün Afrikanı bezdirmişdi. Məsələn, əmisi olan ucaboy dəvə quşudan soruşurdu ki, niyə lələkləri quyruğunda bitir? Ucaboy dəvə quşu əmi buna görə onu zindan kimi ayaqlarıyla təpiyləyirdi. Dağ boyda zürafə xalasına qəmiş olurdu ki, dərisi niyə xal-xaldı? Ucaboy zürafə xala da buna görə onu daş kimi dığırıya-dığırıya döyürdü. Amma bala filin hər şeyə burun soxmağına son qoya bilmirdilər ki, bilmirdilər. Əmisi gombul begamotdan
əl çəkmirdi ki, niyə gözlərin qırmızıdır Gombul Begemot əmidə? Buna görə onu özünün enli dırnağı ilə döyəcləyirdi. Fil balası qıllı dayısı pavyandan soruşurdu ki, niyə yemişin dadı məhz belədir, başqa cür deyil? Qıllı pavyan dayı da buna görə onu qıllı əli ilə şapalaqlayırdı. Amma buna baxmayaraq, fil balasının hər şeyi öyrənmək həvəsi heç azalmırdı. Siz mütləq şəkildə Rudyard Kipling-dən seçilmiş əsərləri oxuya bilərsiniz və fil balasında oxuyun və davam elətdirin. Ha. Biraz da poeziya. Bura yazılıb, Zəlimxan Yaqub, biz niyə sevməyək bir-birimizi? Azərbaycanın xalq şairi, Allah Zəlimxan Yaquba rəhmət eləsin, çox böyük qələm olan şair idi. Üç şeir seçmişəm Zəlimxan Yaqubdan, istəyirəm sizə səsləndirim. Şeir belə adlanır, qocaldır adamı yollar gözləmək. Səninlə bütövəm, səninlə tamam. Sənsiz sevincimin yarısı yoxdur. Qocaldır adamı yollar gözləmək, həsrətin Allahı, tanrısı yoxdur. Baxışlar alovlu, kölgələr sərin. Ürəklər nəğməli, duyğular dərin. Vaxtında vüsala yetişənlərin rənginin alı var, sarısı yoxdur. Kərəm yanğısına nə bənd, nə bərə. Acizdir önündə yoxuş, dağ, dərə. Sevənə açıqdır qapı pəncərə. Sevginin hasarı, barısı yoxdur. Yumşaldır şaxtanı, əridər qarı, xəlvəti görüşün pıçıltıları. Mən sənə çiçəyəm, sən mənə arı. Yazıq o gülə ki, arısı yoxdur. Qaranlıq üstümə can atmamış gəl. Tikanlar qəlbimi qanatmamış gəl. Ay oğlan, bu evə ay batmamış gəl. Bu evin imansız qarısı yoxdur. Qeyd edeyim ki, get ay batandan sonra gəl ay oğlan, xalq mahnısından sonra Zəlimxan Yaqub bu şeiri yazıb. Digər bir şeir oxumaq istəyirəm sizə. Bu da düşünürəm ki, çox qəşəng idi, çox gözəldir və çox yaxşı bir sevgi şeiridir. Bütün sevənlərə gəlsin. Çöldə çiçək oldum, çəməndə naxış. Şimşəkdə od oldum. Buludda yağış, sirli bir göz gördüm, nurlu bir baxış. Çevrildim çeşməyə, qarışdım çaya, səni sevmək üçün gəldim dünyaya. Mən min il əvvəl də gələ bilərdim. Min ildən sonra da ölə bilərdim. Zamanı başqa cür hesablayırdım. Vaxtı başqa cürə bölə bilərdim. Düşüb sən doğulan həftəyə, aya, səni sevmək üçün gəldim dünyaya. Səsini eşitdim, səsdən səs aldım. Şağraq gülüşündən güc həvəs aldım. Sən nəfəsim oldun, mən nəfəs aldım. Muşduluq verdilər günəşə, aya, səni sevmək üçün gəldim dünyaya. Neçə dinsizləri dinə gətirdim. Qurudum sümbülü dənə gətirdim. Könlümdə nə varsa sənə gətirdim. Mənim yollarımı kəsə bilmədi. Nə sərhəd, nə dəmir, nə daş, nə qaya. Səni sevmək üçün gəldim dünyaya. Məcnun da, Kərəm də, Fərhad da mənəm. Məcnuna, Fərhada qanad da mənəm. Ölüm də, sevgi də, həyat da mənəm. Şükür yaradanın verdiyi paya. Səni sevmək üçün gəldim dünyaya. Zəlimxan Yaqubun kitabını tapsaz, şeirlərini mütləq oxuyun. Yox, əgər kitab tapa bilməsəz, internetdən onlayn da oxuya bilərsiniz. Google-da search verin. Xalq şairimizin adını, onun şeirlərini tapın və oxuyun. Yox, əgər şeir oxumaqla aranız yoxdursa, ümumiyyətlə deyirsiniz ki, oxumaq məni sıxır, mən oxumağı sevən adam deyiləm. Zəlimxan Yaqubun şeirlərinə gözəl mahnılar bəstələnib,
musiqilərini tapıb qulaq asa bilərsiniz, amma faydalı bir işlə məşğul olun, faydalı olsun sizin üçün bizim bu çəkdiyimiz xüsusi buraxılış. Jack London. Mükəmməl yazıcıdır, mükəmməl əsərləri var. Jack London 20-ci əsr Amerika ədəbiyyatının ən qüdrətli söz ustalarından hesab olunur. O, çoxsaylı novellaların, povestlərin müəllifidir. Dəniz canavarı, Dəmir Daban, Aylı Vadi, Günəş oğlu romanlarının bir sıra fantastik və publisistik əsərlərin müəllifi olsa da Martin Eden romanı ilə böyük şöhrət qazanıb. Martin Eden romanı haqqında sizə qısa məlumat vermək istəyirəm. Mən özüm üçün romandan qısa hissələr tapdım, çıxartdım və məzmun haqqında sizə maraqlı olsun deyə. Kasıb təbəqənin nümayəndəsi olan 21 yaşlı Martin Eden işçi və matros olur. O bir gün Artura rast gəlir və Artura sataşan avaralarla dalaşır, onları yaxşıca əzişdirir. Bunun müqabilində Artur ona təşəkkür edir və evlərinə nahara çağırır. Artur, Martinin yaşında olan yüksək təbəqənin burjua ailəsinin üzvüdür. Təbii ki, Martin və Artur bir-birlərinə əks qütübdə olan insanlardır. Martin onlara qonaq gələrkən yüksək təbəqənin adamlarına, onların savadlarına heyran qalır. Elə bu arada Arturun bacısı Rufu görür və onu sevir. Ruf yarı təhsilli Martinə ingilis dilində gözəl danışmağı öyrədir, onda ədəbiyyata maraq oyadır. Martin öyrənir ki, jurnallar yazıçılara onların əməyi müqabilində yaxşı qonorar verir. Ona görə də qəti qərar gəlir ki, yazıçı olsun və öz sevgilisinə layiq olan təbəqənin adamları sırasına qatılsın. Mütləq şəkildə Jack London'dan Martin Eden'i taparsınız və oxuyarsınız. Mən əsər haqqda sizə qısa məlumat hazırlamışdım, verdim. İndi isə İstərdim Martin Eden'dən qısa bir abzas oxuyum sizə. Martin bu axşam Morzlargildə nahara qaldı və Rufun böyük sevincinə səbəb oldu. Çünki qızın atasına çox gözəl təsir bağışlamışdı. Söhbət dənizçi sənətindən gedirdi. Martin də bunu beş barmağı kimi bilirdi. Mr. Mozer isə sonradan onun haqqında rəy söyləyib dedi. Çox qanacaqlı, ayıq və sağlam fikirli oğlandı. Martin kobud sözlər və yanlış ifadələr işlətməməyə çalışır. Buna görə də yavaş-yavaş danışır və öz fikirlərini daha yaxşı izah edirdi. Nahar zamanı o birinci dəfəyə təqribən bir il bundan əvvəlki nisbətən indi özünü daha sərbəst aparır, lakin təvazökar tərpənir, müəyyən dərəcədə utanır və Mrs. Morzun çox xoşuna gəlirdi. Martindəki dəyişiklik onda ürəyə yatan bir heyrət doğururdu. Mütləq tapın Martin Eden'i oxuyun və Martin Eden'lə Ruf'un, mən düşünürəm, sevgisi, məhəbbəti sizə çox müsbət təsir edəcək. Tapın, oxuyun. Bu kitabı da bitirdik və sonra balaca dostlarımız üçün François Rabelais'ni seçmişəm mən. Qısa, bunun haqqında çox qısa məlumat verəcəm. Əgər istəsəz, François Rabelais'dən tapıb oxuyarsınız. Məşhur fransız yazıçısı, Renesans dövründən görkəmli nümayəndələrindən biri François Rabelais, fantastik Gargantua və Pantagruel romanı xalq yumoru ilə zəngin bir əsərdir. Fransız renesansının ensiklopedik abidəsi sayılan bu əsərdə tərki dünyalıq, cəhalət və riyakarlıq, mənəvi əsarət, satira atəşinə tutulur. Əgər istəyirsinizsə, oxuyasınız bir balaca, keyfiniz açılsın və hətta məsləhət görürəm ki, övladlarınıza bunu səsli şəkildə də oxuyub onların marağına səbəb ola bilərsiniz. Son olaraq Nizaminin məşhur xəmsəsindən 7 gözəli sizin diqqətinizə çatdıracağım. Yəqin ki, orta məktəb dəstirlərində keçmişsiniz, amma deyir təkrar biliyin anasıdır. Yenidən-yenidən qayıtmaq lazımdır. Xüsusən də klassiklərimizə Gəncə torpağının məşhur nümayəndəsi Nizami Gəncəvindən bilirsiniz 5-liyi var. Xəmsə, Xəmsəyə daxil Sirlər Xəzinəsi, Leyli və Məcnun, Xosrov və Şirin, 7 gözəl və İskəndərnamə. 7 gözəli tapın. Əgər oxusaz belə təkrar-təkrar yenidən oxuyun, övladlarınız üçün səsli şəkildə oxuyun, qoyun onların maraqlarına səbəb olsun. Məsələn, çox qısa bir hissəni isə oxumaq istəyərdim. Bəhramın əjdahanı öldürməsi və xəzinə tapması, belə bir gözəllərin birinin danışdığıdır. Şah bir gün bağçanın gözəl yerində sürdü gəmisini mey üzərində, çəkərək başına şirin ayağı, keflənincə həmən tərk etdi bağı, ovlağa çatınca kəmənd açaraq, gura gör qazıyıb hünər saçaraq, vəlvələ qopardı,
qovaq of saldı, hər addım başına vurdu of saldı. Sonra bir dişi gör gəldi, nə gəldi, naləsi dünyanın bağrını dəldi. Vücudu ruhani xəyaldı sanki, o bir ay baxışlı maraldı sanki. Səsli şəkildə məsəl üçün balaca dostlarınız üçün, övladlarınız üçün oxuyub, onların da maraqlarına səbəb ola bilərsiniz. Belə bir şey deyim, uşaqların elə bir şeir və bu tip poemaları göz önünə, gözdən keçirmə qabiliyyəti var ki, onların gözlərinin qabağında bu maraqlı bir nağıl və cizgi filmi kimi canlanır və mən düşünürəm ki, onların fantaziyalarının inkişafına da böyük və müsbət təsir göstərəcək. Bugünlük biz Dalga TV yaradıcı heyəti olaraq və böyüklər üçün verilişinin komandası olaraq sizin üçün bitiririk. Karantin günlərində mütləq şəkildə evdə qalın və özünüzə bir kitab tapın. Dediyim kimi, əgər kitabınız yoxdursa və kitabxanadakı bütün kitabları oxuyub bitirmişsinizsə, mütləq şəkildə mağazalardan onlayn şəkildə sifariş verib, kitabların pulunu evdə ödəməklə, evdə qalmaqla özünüz üçün faydalı ola bilərsiniz. Böyüklər üçün xüsusi buraxılışının 4-cü sayınında bitiririk və mən son olaraq özümə Jack London'un Dəmir Daban kitabını götürürəm ki, mən də karantin günlərində evdə qaldığım vaxtlarda, işə gəlmədiyim vaxtlarda oxuyum və mənim üçün də faydalı olsun. Sağ olun, növbəti görüşlərdə mütləq görüşəcəyik sizinlə. Özünüzə və xüsusən də övladlarınıza yaxşı baxın.